İkitərəfli əlaqələrin qarşılıqlı əməkdaşlığı və etimadın daha da güclənməsinə, eləcə də dünyada dillər və mədəniyyətlər arası dialoqun reallaşmasına önəmli töhfə olacaqdır. Azərbaycan şərq və qərbi, cənub və şimalın qovşağında yerləşdiyi üçün müxtəliflikdən doğan zənginlik təkcə onun təbiətində yox, eyni zamanda mədəniyyətində də açıq şəkildə özünü göstərir. Ölkəmizin əhalisinin tərkibi həm etnik, həm dini, həm də məhsəb baxımından zəngindir. Çünki müxtəlif tarixi dövrlərdə çoxsaylı dini, etnik qruplar Azərbaycanda məskunlaşmış, yerli əhali ilə qaliyyə qarışmış, qohumluq əlaqələr qurmuş. Bunun nəticəsidir ki, çoxsaylı etnosların Azərbaycanda yaşamasına və etnik tərkibi müxtəlif olmasına baxmayaraq, minilliklər boyu heç bir yerdə artıq buradan başqa bir əraziyə köçürülməmiş, hər bir etnos milli və dini kimliyini qoruyub saxlamışdır. 26 əsr öncə ölkəmizdə məskunlaşmış Yahudilər təkcə Azərbaycanda yox, dünyanın əksər dövlətlərində yaşayırlar. Və məlumdur ki, onlara münasibət tarixin müxtəlif dövrlərində və müxtəlif ölkələrdə eyni olmamışdır. Amma Azərbaycanda bu dinin mənsublarına bütün tarixi dövrlərdə münasibət birmənalı olaraq yaxşı olmuş, hansısa Yahudi nə vaxtsa özünü ögey evlad kimi hiss etməmişdir. Əksinə, böyük bir ailənin bərbəri hüquqlu üzvü kimi həmişə onun rifahı və inkişafı üçün çalışmış. Xristianlıq isə Azərbaycanda tarixən aparıcı dinlərdən olmuş və hazırda Azərbaycanda aparıcı din hesab edilən İslamdan fərqli olaraq Xristianlığın demək olar ki, bütün cədyanlar ölkəmizdə bu və digər şəkildə təmsil olunmuşdur. Azərbaycanın bu xüsusiyyətinə görə İslam ölkələri arasında analoqu yoxdur və ölkəmiz bu sahədə yalnız bəzi xristian dövlətləri ilə müqayisə edilir. Ümumiyyətlə, ölkəmizdə xristianlığın 2000 ilə yaxın yaşı var ki, bu faktda görə Azərbaycanın yalnız xristianlığı meydana çıxdığı bölgə ilə müqayisə etmək olur. Azərbaycanda xristianlıqla bağlı önəmli məqamlardan biri də bu dinin müxtəlif, hətta bir-birinə qəbul etməyən məzhəblərinin və tərqətlərinin ölkəmizdə sərbəst fəaliyyət göstərməsidir. Əslində, Azərbaycanda təkcə xristianlıq deyil, digər dinlərlə bağlı vəziyyət də belədir. Yəni, həm xristianlığın, həm İslamın, həm də başqa dinlərin bir-birini qəbul etməyən tərəqətlərinə mənsub insanlar neçə əsr öncədən burada yaşayırlar və indiyə qədər onların arasında heç bir qarşı durma baş verməmişdir. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra xalqımızın xarakteri keyfiyyəti olan tolerantlığın daha da inkişaf etdirilməsi üçün hüquqi baza yaradılaraq bu sahənin dövlətin nəzarəti altına keçirilməsi, eləcə də regionda ilk dəfə ölkəmizdə vicdan və dini etiqad azadlığı ilə bağlı qanunvericilik bazasının beynəlxalq hüquq normalarına uyğunlaşdırılmasıdır. Bununla bərabər onu da bildirməliyəm ki, ölkəmizdə dini gözlümlük, ümumiyyətlə tolerantlıq mühiti, ümumili digər regionda dövlət din konsepsiyasına uyğun olaraq daha da möhkəmlənmiş, bu sahədə dövlət siyasətinin prioritet istiqamətinə çevrilmişdir. Vətəndaşlarımızın bizdən azadlığı hüquqi birbaşa konstitusiyamızda, müfəssəl şəkildə isə dini etiqad azadlığı haqqında qanunda təsdiq olunmuşdur. Konstitusiyamızın 48-ci maddəsinə görə hər bir vətəndaş vicdan azadlığını, dinə münasibətini müstəqil müəyyənləşdirmək, din əqidəsini sərbəst ifadə etmək və yaymaq, dini mərasimlərini sərbəst yerinə yetirmək hüququna malikdir. Dövlət siyasətinə uyğun olaraq dini konfessiya arasında özgürlük mühitinin daha da inkişaf etdirilməsi sayəsində dönüş yaranmış, dövlət və dini qurumların münasibəti yeni mərhələyə qədəm qoymuşdur. Bunun məntiqi nəticəsi kimi 2001-ci ildə Konstitusiyamızın vicdan azadlığı barədə müddəaların həyata keçirilməsi üçün müvafiq şəraitin yaradılması, dövlət din münasibətlərinin tənzimlənməsi, dini etiqad azadlığı ilə bağlı qanunvericilik haqlarına rəayət olunmasına nəzarət edilməsi məqsədi ilə mənim burada təmsil etdiyim dini qurumlarla üstə dövlət komitəsi yaradılmışdır. Ümumilli lider Heydər Əliyevin alternativ siyasi xəttini uğurla və uzaqgörənliklə həyata keçirən Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin hazırda ölkədə tolerantlığın və dini etiqad azadlığının təminatçısı olduğu xüsusu qeyd edilməlidir. Onun böyük tarixə malik dini məbədlərimizin bərpası və xalqımızın istifadəsinə verilməsi sayəsində xalqımızın tədbirlər həyata keçirməsi dövlətimizin məqsədyönlü siyasətinin tərkib hissəsidir. Azərbaycanda İslam dini ilə bağlı tarixi abidələr, məscid və ziyarətgahlarla bərabər xristian və yudaizm məbədlərinin ikinci və bərpası bütün dünyaya nümunə göstəriləcək həqiqətdir. Bu sahədə UNESCO və SES konusunun məramlı səfiri, Milli Məclisin deputatı Mehriban xanım Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondunun
ardıcı və təqrəvayı fəaliyyətinin küsur olur. Milli mənəvi dəyərlərimizin qorunmasına, tarixi mədəni abidələrimizin bərpasına böyük önəm verir. Fondun kilsa, məscid və ziyarətgahları bərpa və təmir etməklə yanaşı, xristiyan və yahudi abidələrinin bərpasına xüsusi diqqət yetirilməsi təqdirə layiq aldı. Zəhmət iki dövrdə Azərbaycanda dini vəziyyətin və dini döyüşümüzün səviyyəsini müəyyən etmək məqsədi ilə qeydiyyatdan keçərək rəsmi fəaliyyət göstərən dini izmaların tərkibinə baxmaq kifayətdir. Dini qurumlar arasında dövlət komitəsində 502 İslam, 32 qeyri-İslam təmalli dini icmə qeydiyyatı alaraq fəaliyyət göstərir ki, sonuncularından, yəni qeyri-İslam təmalli dini icmalardan 20-si xristianlığı, 7-si yahudiliyi, 3-ü bəhailiyi, 1-i isə Krişna şüurunu təmsil edir. Azərbaycanda tolerantlığın yüksək səviyyədə olması artıq burada cənab səfirin də qeyd etdiyi kimi müxtəlif ölkələrin dini liderlərinin etiraf etdikləri həqiqətdir. Roma Papası 2. Yohan Pavel, Moskva və Rusiya Patriarxı 2. Aleksi, eləcə də Kiril, Gürcüstan Patriarxı 2. İlya, Rum Patriarxı 1. Bartolomei, görkəmli Yahudi din xadimləri Azərbaycanda səfərdə olmuş, buradakı tolerantlığa yüksək qiymətləndirmişdir. Bugün Azərbaycan hökumətinin qarşısına qoyduğu əsas məqsədlərdən biri vətəndaşların vicdan azadlığını təmin etməklə yanaşı, tarixən ölkəmizdə formalaşmış və xalqımızın xarakteri xüsusiyyətinə çevrilmiş tolerantlıq ənənələrini daha da inkişaf etdirmək və dövlət-din münasibətlərini tənzimləməkdir. Əmin ola bilərsiniz ki, Azərbaycan hökuməti vətəndaşların əqidə seçiminə hörmətlə yanaşmaqla bərabər, dini ekstremizm, özümsüzlük ideyalarının tərbiyyatının qarşısını qətiyyətlə alır və bundan sonra da alacaqdır. Dindən siyasi məqsədlər üçün istifadəyə çalışan, insanları radikallığa çağıran qüvvələrin fəaliyyətini genişləndirməsinə, xalqımızın yüzyıllar boyu formalaşmış dözümlük ənələrinə xələl gətirməsinə və ölkədəki dini etiqad azadlığından sui-istifadə etməsinə yol vermək olmaz. Həmişə müxtəlif dinlərin mənsubları arasında dostluq, qardaşlıq əlaqələrinin yaranması üçün hər cür fədakarlıq göstərmiş Azərbaycan xalqının regionda tarixən sülhün və əminamlılığın bərqərar olmasında istisnisiz xidmətləri vardır. Ancaq təəssüflə qeyd edilməlidir ki, regionun başqa təmsilçisi, təcavüzkar Ermənistan, Azərbaycan xalqının milli mentalitetindən əri gələn başqa dinlərə və xalqlara münasibətdə dözümlülük, onlarla yanaşı və qarşılıqlı anlaşma şəraitində yaşama kimi spesifik xüsusiyyətlərindən sui-istifadə edərək, dövlət səviyyəsində etnik təmizləmə və işğalçılıq siyasəti aparır. 20% torpaqlarının işğal olmasına və 1 milyon qaçqın və məcburi köçkünün yaşamasına baxmayaraq, Azərbaycan hər zaman olduğu kimi öz ərazisində erməni mədəniyyətinə və abidələrinə münasibətdə dözümlülük nümayiş etdirir. Erməni abidələri, misal olaraq, Bakının mərkəzindəki erməni kilsəsi dövlət tərəfindən qorunur. Təəssüflər olsun ki, Ermənistan isə əksinə, nəinki işğal olunmuş ərazilərdə mədəni abidələrimizi dağıdır, hətta Ermənistandakı Azərbaycan toponimlərini belə dəyişdirməklə məşğuldur. Azərbaycan xalqının tarixində böyük bir mənzərəni təşkil edən Alban abidələri saxtalaşdırılaraq qırqaryanlaşdırılmışdır. Erməni tarixçiləri heç bir dəlilə əsaslanmadan işğal etdikləri ərazilərdə Azərbaycan Alban toponimlərini dəyişərək saxta tarix yaratmaqda davam edirlər. Ermənistanın bu siyasəti bütün regionda sülh və sabitliyin bərqərar olmasına, eləcə də tolerantlıq ənənələrinin möhkəmlənməsinə ciddi problemlər yaradır. Fikrimcə, Azərbaycan dünyanın bir çox ölkələri üçün tolerantlıq, müxtəlif dinləri və mədəniyyətlərin birgə yaşadıqları bir məkan nümunəsi ola bilər. Bu mənada inanıram ki, dinlər və mədəniyyətlər arasında diyaloq, Avropa İttifaqı və Azərbaycan arasında çox mühüm bir əməkdaşlıq sahəsi ola bilər. Belə bir əməkdaşlıq bir yandan dini dözümlülük və mədəni müxtəlifliyə hörmət olunması baxımından nümunəvi təcrübələrin bölüşülməsi, digər yandan beynəlxalq miqyasda, xüsusilə BRT-nin sivilizasiyalar alyansı çərçivəsində dinlər və mədəniyyətlər vasitəsilə millətlər və xalqlar arasında qarşılıqlı anlaşmanın təşviq olunmasına yönələ bilər. Bundan əlavə, ümid edirəm ki, Avropa İttifaqının mədəniyyət proqramında mədəniyyətlərarası dialoqa daha geniş yer verilməsi və əlaqələr fəaliyyətlərdə Avropa qonşuluq siyasəti ölkələri, o cümlədən Azərbaycanın fəal iştirakının təmin edilməsi məqsədi ilə Avropa İttifaqı qurumları tərəfindən mümkün qədər yaxın gələcəkdə lazım addımlar atılacaqdır. Çıxışımın sonunda yüksək səviyyədə hazırlanmış konfransa görə tədbirin təşkilatçılarına, xüsusilə Avropa Parlamentinin üzvü hörmətli İsmail Ertuğrul dərin təşəkkürünü bildirib, belə tədbirlərin davamlı olmasını arzu edirəm. Diqqətinizə görə təşəkkür edirəm.